Turizm festivalları, festivalın keçirildiyi məkanı tanıtmaq, onun turizm potensialını göstərmək baxımından çox önəmlidir. Elə bunu diqqətdə saxlayıb, Dağıstanda hər il keçirilən ekstremal turizm festivalı gələn ayda başlayacaq. Amma hər il beynəlxalq səviyyədə keçirilən festival bu il fərqli formatda keçiriləcək. Dağıstan İdman Turizm Federasiyasının prezidenti Şarif Muripovun sözlərinə görə Avropanın ən yüksək dağ kəndi olan Kuruş iyulun 18-dən 25-nə kimi ekstremal turizm festivalı olan Yarıdağ 2020-yə ev sahibliyi edəcək. Öncələr festival beynəlxalq status daşıyırdı. Bu festivalda yaxın və uzaq xarici dövlətlərdən komandalar iştirak edirdilər. Hazırda koronavirus pandemiyası ilə bağlı bu komandalar festivalda iştirak edə bilməyəcək. Biz Rusiyanın müxtəlif regionlarından komandalar qəbul etməyə hazırlaşırıq. İlk müraciətlər Sankt-Peterburqdan, Krasnodar vilayətindən, Stavropoldan, Moskvadandır. Festivalda Dağıstandan da bir neçə komanda iştirak edəcək. Festivalın təşkilatçıları Dağıstan Turizm Nazirliyi və Dağıstan İdman Turizmi Federasiyasıdır. Yarıdağ 2020 Ekstrem Turizm Festivalında komandalar müxtəlif kateqoriyalarda alpinizm, trekking marşrutu, qayaya dırmanma, dağ qaçışı və digər idman turizmi növləri üzrə yarışacaqlar. Dağıstada dağların görüntüsündən zövq almaq istəyənlər üçün fototurlar da təşkil ediləcək. Dağ kəndi olan Kuruş Avropanın ən hündür dağ kəndidir və çox unikal məkandır. Ötən il bu festivalla bağlı tur operatorlar və turizm şirkətləri bura turistik qruplar gətirirdilər. Bu ildə bunun belə olacağını düşünürük, deyə Federasiyanın prezidenti bildirib. Bu il festivalda böyük qələbənin 75 illiyi ilə bağlı bazar düzünə qələbə nişanı taxılacaq.